İran İsrailə qarşı əməliyyatı başa çatdırıb. Bunu İran Silahlı Qüvvələrinin baş qərargah rəisi Məhəmməd Baqiri bildirib. Bununla belə Məhəmməd Baqiri növbəti addımlara hazır olduqlarını söyləyib. Stat, bizim nöqteyi nəzərdən əməliyyat başa çatıb. Əməliyyat tamamilə uğurlu olub, ancaq İran Silahlı Qüvvələri zərurət yarandığı halda hərəkətə keçməyə hazırdır. Statın sonu. Məhəmməd Baqiri İranın İsveçrə vasitəsilə ABŞ-yə xəbərdarlıq etdiyini bildirib. Stat, İsveçrə vasitəsilə ABŞ-yə xəbərdarlıq edilib ki, əgər Vaşinqton İsrailin cavab zərbəsini dəstəkləyərsə, Birləşmiş Ştatların hərbi bazaları Tehranın hədəfi olacaq. Statın sonu.